Hər həftə kişmiş suyu içməklə bu faydaları alacaqsınız. Orqanizmin başlıca orqanı olan qaraciyər həzm, qan dövranı, maddələr mübadiləsini tənzimləyir. Onu toksinlərdən, zərərli maddələrdən təmizləmək və qüvvətləndirmək isə çətin olsa da mümkündür. Medisina az xəbər verir ki, həftədə 2-3 dəfə mütəmadi olaraq kişmiş suyu və ya dəmləməsi içməklə qaraciyəriniz təmizlənir. İnsan özünü yüngül, rahat, enerjili hiss edir. Kişmiş suyu qarında köp, həzm pozuntusu, şişkinliyi aradan qaldırır, pis xolesterini təmizləyir, antioksidant təsir edir. Bu dəmləmə biokimyəvi prosesləri stimullaşdırır, qanı təmizləyir, immuniteti gücləndirir. Ürək damar xəstəlikləri üçün də əvəz olunmazdır. Siz də sabahdan kişmiş suyu için. Narahat olmayın, suyu içib kişmişləri də yeyə bilərsiniz. Dörd yüz mililitr təmiz suyu qazana tökün. Su qaynara düşən kimi ora yuyulmuş kişmiş əlavə edin və 15 dəqiqə zəif odda saxlayın. Arada qarışdırın. Bu dəmləməni gecədən səhərə kimi saxlayın. Səhər süzüb, bir qədər isidib, gün ərzində 50 mililitr olmaqla bir neçə dəfə içib bitirin. Yaxşı olar ki, qara və tünd rəngli kişmişdən istifadə edilsin.